Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərişıq Əhalisinin Cənub Regional Elektrik Təchizatı və Satışı İdarəsinə RETSİL daxil olan rayonların elektrik şəbəkələrində bir sıra hava xətləri təmir işləri ilə əlaqədar sifarişə əsasən açılacaq. Azərişıq Əhalisinin istinadən verdiyi məlumata görə bununla əlaqədar bugün saat 10:00-dan 15:00 kimi Yardımlıda Binə və Aslanlı kəndlərindən saat 10:00-dan 12:30-dək Biləsuvar rayonunun bir hissəsində, saat 10:00-dan 12:00 kimi və 12:30-dan 15:00-dək Lənkəran şəhərinin bir hissəsində Rvo, Şovu, Vel, Siyavar, Şahlasir, Cil, Xarxatın kəndlərindən saat 10:00-dan 13:00-dək Lerikin, Siyov, Biləvər, Lərmərub kəndlərində enerji verilişində fasilə yaranacaq. Bundan başqa, bugün saat 10:00-dan saat 12:00-dək Cəlilabadın Zəngan, Lallar, Edişə, Soltankənd fasilə yaranacaq.